Rusya Ukrayna'da fosfor bombalarından istifadə edir. Bu barədə Ukrayna Prezidenti Volodymyr Zelenski açıqlama verib. Dövlət başçısı bildirib ki, Moskva dinc əhaliyə qarşı terror tətbiq edir. O, baş verənlər fonunda dünya liderlərini Kremlə qarşı sanksiyalar tətbiq etməyə çağırıb. Ukraynada artıq 10 minlərlə insan Rusiyanın hücumlarının qurbanı olub. Yaşayış məntəqələri və mülki infrastrukturlar bütün növ artilleriyalardan ateşə tutulur. O cümlədən qarşı tərəf fosfor bombaları və beynəlxalq hüquqla qadağan olunan digər vasitələrdən istifadə edir. Bu, dinc əhalinin açıq-aşkar terroru xalqı məhv etmək cəhdidir. Rusiyanı bunlardan çəkindirməyin yeganə yolu sanksiyalardır. Məhdudiyyətlər Rusiya banklarının yalnız bir hissəsini deyil, hamısını əhatə etməlidir. Əsas çağırışımsa neft embargosu ilə bağlıdır. Bütün Avropa İttifaqı səviyyəsində embargoya ehtiyac var. Avropalılar beynəlxalq hüququn gücünü bərpa etmək, Moskvanı sülhə məcbur etmək üçün bütün səylərini sərf etməlidir. Həmçinin Ukrayna yaxın gələcəkdə ittifaqa namizəd statusu almalıdır. Rusiya və dünyanın digər potensial revanşistlərinə sübut etməliyik ki, müharibənin nəticələrini əvvəlcədən təxmin etmək olmaz. Müzik